Ahırda yığdım seni, telefonuna zəng eylədim. Hardasan sensiz əmeygül, tez yetiş gəl söylədim. Qəflətən aldım telefondan acirət cavabı. Bu cavab oldu mənə sanki cəhənnəm əzabı. Nahaq özümü yoruram, səni mən axtarıram. Nahaq özümü yoruram, səni mən axtarıram. Hər üçümüz bilə bilə nədən belə qalxdıq zilə. Göz yaşımız dönüb sənə. İndi günah nə səndədir nə məndə. Hər ikimiz bilə bilə nədən belə qalxdıq zilə. Göz yaşımız dönüb sənə. İndi günah nə səndədir nə